Bu videoda bəhs edəcəyim iş modeli sıfır sərmayə və təcrübə tələb edir və sizdən lazım olan təkcə şey yaradıcı olmalısınız. Üstəlik bu işə başlamaq üçün heç bir şirkət qurmağınıza ehtiyac yoxdur, yəni tamamilə individual şəkildə başlaya bilirsiniz və demək olar ki, hal-hazırda edə biləcəyiniz ən sadə iş modellərindən biridir. Elə isə gəlin baxaq görək bu iş modeli hansıdır. Bəhs etdiyim model print on demand adlanır, yəni öz dizaynlarınızı, hazırladığınız dizaynları hər hansı bir məhsulların üzərinə, bu tişörtlər ola bilər, hoodie-lər ola bilər, telefon keyslər ola bilər, yəni ağlınıza gəlib biləcək hər şeyin üzərinə öz dizaynlarınızı yapıştırırsınız və daha sonra həmin dizaynları satışa çıxarırsınız. Burada bizə bu imkanları verən bir çox platformalar var idi. Məsələn, Printify var idi, Printful var idi və Galato kimi platformalar var idi. Amma bu videoda bəhs edəcəyim platforma sizin hamınızın eşitdiyi platformadır. Yəni Amazon. Amazon bildiyiniz kimi çox geniş bir şəbəkədir və onun daxilində Amazon Merch adında bir proqram var ki, həmin proqrama daxil olanda Amazon'un içindəki məhsulları öz dizaynınızla dizayn edib sata bilərsiniz. Üstəlik məhsullar satıldıqdan sonra həmin məhsulların çatdırılması, müştəri əlaqələri bu kimi şeylərlə əlaqələnmirsiniz. Sizin edəcəyiniz tək şey yaradıcı dizaynlar hazırlayıb həmin məhsulların üzərinə yerləşdirmək və onları paylaşmaqdır. Məhsullar satıldıqdan sonra Amazon sizin dizaynlarınızı həmin paltarların və yaxud başqa şeylərin üzərinə vurur, ondan sonra həmin məhsulları da özü öz kargosu vasitəsilə çatdırır. Yəni burada sizdən çıxan tək şey vaxtınızı ayırıb dizaynı hazırlamaqdır və həmin dizaynı hazırladıqdan sonra onu Amazon'dan satışa çıxarmaqdır. Deməli ilk növbədə Amazon Merch-dən qeydiyyatdan keçmək lazımdır. Qeydiyyatdan keçdikdən sonra siz öz başvurunuzu onlara göndərmiş olursunuz və sizə deyirlər ki, təxminən 1 həftə ərzində geri dönüş edəcəyik və elə 1 həftə ya da 10 gün ərzində sizə bir qəbul meyli gəlmiş olur. Mənə qəbul meyli gəlmişdi, belə bir meyldir ekranda gördüyünüz kimi və həmin meyl gəldikdən sonra artıq daxil olub öz dizaynlarınızı yükləyə bilərsiniz. Mən ilk növbədə dizayn hazırlamağa çalışanda fikirləşdim ki, əvvəlcə bu dönəmə uyğun olaraq bir dizayn hazırlamalıyam. Yəni hal-hazırda il sonu olduğuna görə, Christmas yaxınlaşdığına görə dedim ki, Christmasa uyğun olaraq maraqlı bir dizayn hazırlamalıyam və qərara gəldim ki, Christmasın atributlarından olan şaxta babanı, yəni Santa Claus'u GTA 6 karakteri kimi bir hava salım və bunda da təbii ki, mənə süni zəkalar kömək oldu. Ekranda da gördüyünüz kimi süni zəka vasitəsilə öz ağlımda olan bir dizaynı hazırladım və daha sonra onun kənarını Photoshop vasitəsilə ya da Canva vasitəsilə bir çərçivə elədim ki, həmin dizayn bir çərçivə içində görünmüş olsun. Yəni hoodie-nin üzərində həmin dizayn çox belə boş yayılmış görünməsin. Hər hansı bir çərçivənin daxilində şəkil kimi görsənsin. Daha sonra həmin dizayn hazırladıqdan sonra dediyim kimi müəyyən ölçülərə saldım və birbaşa Amazon Merch-də Artwork hissəsindən onu qeydiyyatdan keçirməyə çalışdım. Burada istədiyiniz qədər məhsul seçə bilərsiniz, amma ilk başlarında mənə hər gün üçün 4 məhsul işləməyə imkan verirdi. Ona görə də mən birbaşa bu gün üçün bir məhsuldan, yəni bir dənə hoodie 4 fərqli mağazada paylaşmağa qərar verdim və məhsulları artıq yükləyəndə orada sadəcə drop edərək, yəni birbaşa dizaynınızı çəkib məhsulun üzərinə ataraq həmin məhsulun ön görünüşünü görə bilərsiniz. Mənim məhsulum, yəni mənim dizaynım hoodie-nin üzərində bu cür görsənirdi. Ön hissəsinə fərqli bir yazı yerləşdirdim, arxa hissəsində əsas dizaynımı, yəni şəklimi yerləşdirdim. Daha sonra da hansı ölkələrdə satılacağını, hansı qiymətə satılacağını qeyd etdikdən sonra birbaşa onları Amazon'a göndərmiş oldum. Amazon'a göndərdikdən sonra orada dashboard hissəsində öz məhsullarınızı görə bilərsiniz. Yəni görə bilərsiniz ki, mənim məhsulum hal-hazırda hansı durumdadır. Mən yeni göndərdiyimə görə bu hal-hazırda review mərhələsindədir. Yəni Amazon Merchant tərəfindən bu birbaşa review olunacaq. Məhsulum dizaynım normalsa, standartlara, qaydalara uyğundursa birbaşa məhsulumuz paylaşacaq. Üstəlik məhsul yükləyəndə məhsulun kənarında balaca bir şəkildə bu məhsul satılsa nə qədər pul gələcək sizə onu görmüş olursunuz. Əvvəl hissədə, yəni ondan əvvəlki hissədə məhsulun qiyməti yazılır. Daha sonra məhsulun kənarında da dediyim kimi sizin gəliriniz yazılır ki, bu da hər məhsul üçün təxminən 5-6 dollar və yaxud istəsəz qiyməti artıq da qoya bilərsiniz, amma burada bazarı da nəzərə almaq lazımdır ki, bu cür hoodie-lər neçəyə satılır. Və məhsulunuzu dizaynınızı hazır eləyib mağazaya yüklədikdən sonra da təbii ki, satış gəldikdə birbaşa həmin satış vasitəsilə Amazon sizi bilgiləndirəcək. İlk növbədə mail gəlir ki, sizin satışınız həyata keçirildi. Daha sonra Amazon sizin dizaynınızı çox sürətli şəkildə yüksək texnologiya vasitəsilə həmin dizaynın üzərinə, yəni həmin məhsulun üzərinə vurur, özü də kargolayıb paketi müştəriyə göndərir. Yəni mənim burada elədiyim tək şey həmin dizaynı fikirləşib hazırlamaq oldu ki, özüm də hazırlamadım heç, süni zəka vasitəsilə hazırladım və ondan sonra da onu bir çərçivəyə qoyub müəyyən standartlara, ölçülərə salıb məhsulun üzərinə yerləşdirmək oldu. Burada mənə 4 dənə günlük limit verib və həmin mən limitləri sadəcə bir məhsul üçün istifadə edirdim, amma siz istəsəz, əgər çoxlu dizaynlarınız varsa, fərqli dizaynlarda məhsullar paylaşa bilərsiniz. Həmin məhsullar Amazon'un digər rəsmi saytlarında yayınlanır. Məsələn, Amazon US-də də yayınlana bilər, daha sonra Amazon.de-də də yayınlana bilər, Yaponiya Amazonunda, Hindistan Amazonunda fərqli yerlərdə yayınlana bilər. Ona görə də bunları nəzərə alıb
dizayn eləmək vacibdir. Ödəmə almağa gəldikdə isə ödənişlərinizi Payoneer vasitəsilə əldə edə bilərsiniz. Onu bilirsiniz ki, Amazon özündə də satış edənlər Payoneer vasitəsilə ödəniş əldə edə bilirdilər və ödəniş almaqda təbii ki, heç bir sıxıntı ola bilməz, çünki Amazon tərəfindən həyata keçirilir bütün proseslər. Burada tək önəmli olan şey sizin müəllif hüquqlarına fikir verməyinizdir və bundan əlavə mağazanız üçün dizaynları çox trend olan və satılan dizaynlar hazırlamaq bacarığıdır. Yəni tutaq ki, siz hər hansı bir filmdən və yaxud başqa illərdən bir kəsit götürmüsünüz, yəni frame götürmüsünüz və onu bir məhsulun hoodie-nin məsələn üzərinə vurmaq istəyirsiniz, amma həmin filmdən çəkilən tərtibə, yəni şəkil müəllif hüququna sahib ola bilər, ona görə də diqqətli olmaq. Amma süni zəka vasitəsini hazırlayanda təbii ki, heç bir müəllif hüququna bağlı qalmır, ona görə də buradan rahat şəkildə istifadə edə bilərsiniz. İkinci növbədə bazarı yaxşı şəkildə analiz etmək lazımdır. Yəni bu tərzdə məhsullar varmı və varsa həmin məhsullar satılırmı? Satılırsa hansı qiymətə satılır? Bunları görmək lazımdır. Çünki orada qiyməti özünüz idarə edə bilirsiniz. Ən yaxşısı Amazonun verdiyi qiyməti qoymaqdır. Amma əgər Amazonun verdiyi qiyməti qoymaq istəmirsinizsə, özünüz orada əlavə qiymət yaza bilərsiniz. Və sonuncusu da təbii ki, dizayninizin keyfiyyətli olmalıdır ki, mən də burada yaradıcılığımı istifadə etməyə çalışıb bir dənə dizayn hazırladım və bu dönəmdən də istifadə etdim bu arada, çünki artıq yeni ilə yaxınlaşırıq və ümid edirəm ki, satış gələcək bu məhsullardan. Təbii ki, satış gəlsə, onun üçün də ayrı bir video hazırlayacağım. Necə olduğunu sizə göstərmiş olacağım. Elə isə başqa videolarda görüşərik. Özünüzə yaxşı baxın.